Laçın rayonunun işğaldan azad edilməsi ilə bağlı gərgin müzakirələr aparılıb. Şuşa şəhəri işğaldan azad edildikdən sonra 10 noyabr bəyanatı ətrafında müzakirələri daha da aktivləşdirib. Bunu Prezident İlham Əliyev xalqa müraciətində bildirib. Laçın rayonunun strateji əhmiyyəti eyni zamanda ondan ibarətdir ki, rayon ərazisindən və Laçın şəhərinin içi ilə Laçın dəhlizi keçir. Və bu dəhliz bildiyiniz kimi Rusiya sülhməramlı qüvvələrinin nəzarətinə verilibdir. Uzun illər erməni silahlı qüvvələrinin, işğalçıların nəzarətində idi. Və deyə bilərəm ki, noyabrın 10-da imzalanmış birgə bəyanatda onun ilkin versiyasında bu dəhlizin erməni silahlı qüvvələrinin nəzarətində qalması ilə əlaqədar müddə var idi. Mən buna etiraz etdim və nəticədə bu dəhliz Rusiya sülhməramlı qüvvələrinin nəzarətinə verilmişdir. Hesab edirəm ki, bu çox böyük nailiyyətdir. Laçın dəhlizi beləliklə erməni işğalçı qüvvələrindən təmizlənib. Onu da bildirməliyəm ki, bəyanatın ilk versiyası üzərində işlər gedirdi, fəal gedirdi. Xüsusilə Şuşa rayonu işğaldan azad olunandan sonra qısa müddət ərzində və bəyanatın ilkin versiyasında bizə təklif edilirdi ki, Laçın dəhlizinin eni 30 kilometr olsun. Və mən buna qəti etiraz etdim və dedim ki, Ermənistan tərəfinin bu iddiası tamamilə əsassızdır. Dəhliz çərçivəsində təhlükəsizlik tədbirlərini təmin etmək üçün bu qədər geniş dəhlizə ehtiyac yoxdur. Ona görə mən bunu tamamilə qəbul edilməz təklif kimi hesab etdim və öz fikrimi bildirdim. Ondan sonra ikinci variantda Laçın dəhlizinin eni 10 kilometr nəzərdə tutulurdu. Buna da mən razılıq vermədim və nəticədə 5 kilometr eni olan dəhliz haqqında razılıq əldə edildi. 5 kilometr kifayət qədər həm bizim üçün, həm Dağlı Qarabağda yaşayan ermənilər üçün və təhlükəsizliyi təmin etmək üçün kifayət qədər məsafəni əhatə edir. Və onu da bildirməliyəm ki, uzun illər ərzində, 30 ilə yaxın aparılan danışıqlarda Laçın rayonunun Azərbaycana qaytarılması, xüsusilə Laçın dəhlizi ilə bağlı olan məsələ həmişə çox önəmli və ayrı bir mövzu kimi müzakirə olunurdu. Ermənistan tərəfi ümumiyyətcə hesab edirdi ki, bütün Laçın rayonu onlara dəhliz kimi verilməlidir. Və əfsuslar olsun ki, bəzi qərb dairələri bu mövqeyi dəstəkləyirdi və bu da Ermənistanın mövqeyini də barışmaz edirdi və demək olar ki, düşmən tamamilə azğınlaşmışdır. Məhz bunun nəticəsində, məhz Laçın rayonunda çox ciddi məskunlaşma siyasəti aparılırdı. Digər işğaldan azad edilmiş yerlərdə qanunsuz məskunlaşma baş verirdi, amma bu dərəcədə yox, bu həcmdə yox. Məsəl üçün, əgər Ağdam, Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı rayonlarına baxsaq, orada daha çox hərbi hissələr yerləşirdi, çünki bütün evlər, binalar orada dağıdılmışdır, mənfur düşmən tərəfindən. Orada hərbiçilər yaşayırdı, onların ailə üzvləri yaşayırdı və çox az sayda mülki əhali yaşayırdı. Və xaricdən gətirilən ermənilər ora göndərilmirdi. Laçın rayonunu isə çox ciddi dərəcədə Ermənistan tərəfindən nəzarətə alınmışdır və orada çox böyük məskunlaşma proqramı icra edilmişdir. Millərlə insan orada yaşayır və bəzi məlumatlara görə bəlkə də 10 minə yaxın insan yaşayır. Yəni, Laçın rayonunu Azərbaycana qaytarmaq fikri Ermənistan rəhbərliyində olmamışdır.